Rusiya qüvvələri Ukraynanın cənubunda yeni itkilər verib. Bu barədə Ukrayna Silahlı Qüvvələri Baş Qərargahının məlumatında bildirilir. Döyüşlər fonunda Ukraynanın bir sıra şəhərlərində enerji təchizatında problemlər yaşanır. Yaranmış vəziyyətlə bağlı Kiyev meri Vitali Kliçko paytaxt sakinlərini ən pis ssenariyə hazır olmağa çağırıb. Cənubunda döyüşlər devam edir. Ukrayna Silahlı Qüvvələri Baş Qərargahının son hesabatına görə Rusiyanın 14 hərbiçisi, idarə etmə məntəqəsi və bir neçə silah ambarı məhv edilib. Hazırda ən gergin vəziyyət enerji təchizatı ilə bağlıdır. Rusiya qüvvələrinin Ukraynanın enerji obyektlərinə endirdiyi zərbələrdən sonra bir sıra şəhərlərdə, xüsusilə paytaxt Kiyevdə enerji təminatında problemlər qalmaqdadır. Yaranmış vəziyyətlə bağlı sakinlərə müraciət edən şəhər meri Vitali Kliçko onları elektrik enerjisinin tam kəsiləcəyi halda şəhəri tərk etməyə hazır olmağa çağırıb. Biz bunun baş verməməsi üçün hər şeyi edirik. Amma düzünü desək, düşmənlərimiz hər şeyi edir ki, şəhər istiliksiz, işıqsız və susuz qalsın. Ümumiyyətlə, hamımız ölək. Məqsəd budur. Ölkənin gələcəyi və hər birimizin gələcəyi bizim müxtəlif vəziyyətlərə nə qədər hazır olmağımızdan asılıdır. Ona görə də hazır olmalıyıq. Ukrayna rəsmilərinin verdiyi məlumata görə son həftələr ərzində Rusiyanın çoxsaylı zərbələri nəticəsində Ukraynanın enerji infrastrukturunun təxminən 40% zədələnib və dağılıb. Bunun nəticəsidir ki, milyonlarla insan vaxtaşırı işıqsız qalır.